içinin. Lazım görüyor, vurma. Lazım görüyor. Bana vurmur anne. Bu video bakırsa kanala abin olsun bana. Ay kardeş, ol değil ol da görsen ne bilin adamdır. Özüme ne bakar ha? Abin olandan sonra like edin. Bakırım ha. Öyle değil, öyle de. Dostlar, menzilin girişi. Buradan da bura. Dəhlizidir. Gördüğünüz kimi geniş dəhlizi var. Deməli, burada qonaq otağı yerləşir. Qeyd edim ki, mənzil mansardı. Belə bir qonaq otağı var. Ümumilikdə 74 kvadratdan ibarətdir. Qanuni 2 otaqdır. 7 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Yəni yeni binadır. Lift də hal-hazırda quraşdırılır. Deməli, burada sanitar qovşağı yerləşir. Sanitar qovşağının da lazım olan bütün avadanlıqları quraşdırılıb. Burada yataq otağı yerləşir. Yataq otağına da bütün əşyalar yerləşdirə biləcək genişlikdədir. Hər bir otağına sərbəst şəkildə pəncərə düşür. Hündürlüyü də normal hündürlükdədir. Yəni əyri olan hissəsi də rahatlıqla boy verir. Keçək indi mətbəxə. Bura mətbəxidir. Gördüyünüz bu mətbəx mebeldə qalacaq. Mətbəxdən balkona çıxışı da var. Daha keçməyə ehtiyac yoxdur. Yəni görürsünüz buradan. Yəni kənarlarda bağlı şəkildədir. Dostlar, bir daha təkrarlayım. Xırdalanda Avpark yaşayış kompleksində yerləşir. 7 mərtəbəli binanın 7-ci mərtəbəsindədir. Bir daha təkrarlayım. Mənzil mansar mənzildir. Yəni bəzi əşyalarda qala bilər razılaşma yolu ilə. Qiyməti 43 min manatdır. 74 kvadratdan ibarətdir. Qanuni 2 otaqlıdır. Belə dostlar, mənzilimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonunu açıq saxlayıb, yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bizi Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək.